Keçən yüzildə İranda Azərbaycan türk kimliyinin qorunub indiyə qədər yaşamasında türk dili və zəngin ədəbiyyatı və ədəbiyyat sahəsində üstün ədəbi istedada sahib olan şair və yazarların rolu danılmazdır. Qaranlıq və boğuntu pəhləvi rejimi zamanında türk dili və ədəbiyyatında bir misra şeirin belə yayınlanmadığı bir ortamda əslən Marağa şəhərindən olan, ancaq həyatını Tehranda yaşayan böyük dahi şair və yazar Bulud Qaraçorlu şeir təxəllüsünü Azərbaycanın əfsanəvi dağı Səhəndən alaraq üstün yaradıcılıq istedadını, ürəyinin dərinliyində olan ağır vətən dərdini türk dilində bənzərsiz şeirlər yazıb, mənzumələr yaradaraq öz adını Azərbaycan türk ədəbiyyatına qızıl hərflərlə yazmışdır. Səhəndin yazdığı şeirlər və yaratdığı mənzumələr dil və uslub baxımından üstün və bənzərsiz dəyərə sahib olarkən, eyni zamanda dərin ictimai və etiraz mövzular içərməkdədir. Şübhəsiz, yurd və vətən mövzuları Səhəndin şeirlərində ən önəmli qonulardır. Şeirlərinin içəriyi ictimaiyyət, insan haqları, bərabərlik və buna bənzər siyasi məzmunlar olduğu nədənilə Pəhləvi rejimi tərəfindən uzun zaman həbsdə saxlanılmışdır. Bulud Qaraçorlu eyni zamanda bir mənzumə şairidir, həm də müasir ən güclü mənzumə şairi. Səhəndin nəzmə təhdiyi Dədə Qorqud dastanları Sazımın Sözü adlı bir məcmuə kimi dəfələrlə çap olunmuşdur. Səhənd öz istisnasız istedadını bu əsərdə layiqincə və ola biləcək ən gözəl şəkildə göstərmişdir. 1926-cı ildə işçi bir ailədə anadan olan Səhənd, yaşadığı və şahid olduğu həssas tarixi hadisələr, o cümlədən Azərbaycan Milli Hökumətinin doğuşu və çöküşü və əlbəttə Pəhləvinin ağır istibdad ortamı nəticəsində dərin siyasi və milli düşüncəyə sahib olmuşdur. 1951 və 1953 illəri arasında Araz və Xatirə adlı iki mənzumə də yaratdı. Ancaq şübhəsiz Səhəndin bütün əsərləri arasında 1953-cü ildə həbsdən azad olduqdan sonra Dədə Qorqud boylarından altısının nəzmə çəkdiyi Sazımın Sözü adlı mənzumə istisnasız və yüksək ədəbi dəyərə sahib olan bir şah əsərdir. Səhənd öz əsərlərində sevgi məzmunlarının yanı sıra çoxunluqla millətin çətin və sıxıntılı yaşamından, Azərbaycan türklərinin milli insani haqlarından və Azərbaycan yurdunun ikiyə bölünməsindən danışır. Türk dilində yazmaq elə o dövrdə başlı başına bir etiraz olaraq dəyərləndirilməlidir. Eyni zamanda Səhəndin böyük şair Şəhriyar ilə şeir yazışması iki şair arasında həsrət və sevgi dolu məzmunlar daşımaqdadır. Bulud Qaraçorlu türk dilində bir çox şah əsərlər yaratdıqdan sonra, təəssüflə 1979-cu ildə zamansız bir şəkildə dünyadan köçdü. Qarqış zamanənin qanunlarına, qarqış ürəkləri ayıranlara, qarqış insanları qəfəsə salın, bəşər hüququndan danışanlara. Kimə deməliyik dərdimizi biz, dil bilən kimdir, söz anlayan kimdir, əsir bir millətə, məhkum bir elə, qayğı çəkən kimdir, ağlayan kimdir? Kora gecə gündüz yəqin ki birdir, nədən qorxuram, qoy deyim sözümü. Mən ki baxar koram, qoyun dustadban, heç əsirgəməsin, qoysun gözümü. Dilimi dalımdan çıxartsalar da, qoy qardaş, tərdimi deyim barı bil. Güneydən quzeyə, şərqidən qərbə, hansı xəlqi gördün? Demirəm dünyada əsarət yoxdur, çox yerlərə süngü taxmış istemar, ancaq bizim kimi əzilən azdır, harda haqq verməz var, haqq batırmaz var. Körə, Vietnam, Alman bölünüb ama,
dünya bilir belə bölünmələr var. Söz gəlib çatanda Azərbaycana, Farsda bir məsəl var, İnqar nə inqar. Bu şərəf, bu şövkət, bu qudrət, bu şan, hura doğrudan da bizə ar olsun. Hayatın amansız bir qanunu var, təəssübsüz bir millət gərək xar olsun. Mən demirəm üstün nəcətlənəm mən, demirəm elim ellərdən başdır. Mənim məsləkimdə, mənim yolumda millətlər hamısı dostu qardaşdır. Ancaq bir sözüm var, mən də insanam. Dilim var, elim var, yurdum, yuvam var. Yerdən çıxmamışam göbələh kimi. Adamam, haqqım var, elim, obam var. Ey doğma elimin namuslu oğlu, ağlama, gözünün yaşına qurban. Gəldiyin o doğma əziz diyarın, olum toprağına, daşına qurban. Səhəndin yaratdığı şeirlər və mənzumələr bütün olaraq dəyərləndirildiyi zaman onun nə dərəcədə millətinə və ana dilinə vurğun olduğu açıqca anlaşılır.